nesta'in innehu khayru nasirin ve mu'in. Ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullahi ala a'davihim ecma'in. Min al-an ila liqa'i yevmiddin nehmaduhu ve nesta'inuh. Hutbe 20-30 dördüncü hutbenin üçüncü hissəsində yeni həzrət o süst insanlara, imanda zayıf olan insanlara və bu müharibə meydanında meydanı boş qoyan insanlara, o insanlar ki səbəb oldular, vəziyyət gəlib bu acın azalı bir formaya çıxsın. Həzrət olaraq buyurur ki, vəllahi innəmrən yüməkkinu əduvvəhu min nəfsi yəruq ləhmə. Hər hansı bir kişi, hər hansı bir insan əgər imkan versə ki, düşmən gələ, o düşməni özünə tərəf, düşmənin gəlişinə şərait yaratsa və düşmənə imkan yaratsa, yəruq ləhmə. Düşmən gəlib onun ətini yiyəcək və yəhşimu əzmə, sümiyini də sındıracaq. Elə bilirsiniz, düşmən gələcək sizə sağ ol deyəcək, ya başınıza tumar çəkəcək, ya sizə nəvaziş eləyəcək. Xeyr, o gəldi, siz imkan yaratdınız. Əgər düşmən sizi işqal elə, düşmən sizin üstünüzə gəldi, sizin ətinizi yiyəcək və sümiyinizi də sındıracaq və yəfri cildə və dərizi də cıracaq, dərizi də dağıdacaq. Bundan artıq bir şey gözləməyin düşməndən. Ləzimun əczu. O adam ki, düşmənə innəmrən yüməkkin əduvvəhu min nəfsi, o adam ki, düşməni üçün imkan yaratdı ki, düşmən buna hücum eləsin. Ləzimun əczu. Çox-çox böyükdir bunun acizliyi, qüdrətsizliyi, həddindən artıqdır. Zəifun ma summət əleyhi həvaicu sədri, o sinəsinin altında olan, yəni bunun ürəyi və bunun iradəsi həddindən artıqdır. Həddindən artıq zəifdir. Bu cür adamın iki cürə elə bil ki, əlaməti var. Bir, böyük əlamətdir, böyüklüyündə çox elə bil seçilir, biri də kiçiliyində çox seçilir. Böyüklüyündə çox seçilən onun acizliyinin böyüklüyüdür, kiçiliyində də çox seçilən onun qəlbinin və iradəsinin zəifliyidir. Bundan başqa ola bilməz. Əntə fəkun zakə inşeytə. Həzrət buyurur ki, insanlara müraciət edir, sən istəyirsən bu cür ol, sən istəyirsən belə ol. Amma fəəmmə ənə, amma mən fəvəllahı dunə ən oxtiyə zalikə. Zərbun bil məşriqiyyə təkiru münhu fəraşül ham. Deyir ki, xeyr, sən istəsən mucrə ol. Amma mənə qalsa, vallahi and olsun Allaha, mən mucrə olmayacam. Düşmən mənim tərəfimə gəlsə, bil məşrifiyyə bir Yəmən şəhərlərindən biridir ki, onun qılıncı məşhur qılıncdır və demək olar ki, çox məşhur qılıncdır itiliyində Yemen və ya Şam tərəflərində olan bir şəhərdir. Oradan gətirərlər. Həzrət buyurur ki, mən o iti olan qılıncla, məşrifiyyə qılıncı ilə onun elə vuracam ki, tətiru münhü fəraşülhəm, başının sümikləri uçacaq göyə. Və tətihu səvaidu vəl əqdam. Və onun biləkləri və əyaqları sınıq-sınıq olacaq. Düşmən əgər mənə tərəf gəlsə. Və yəfəlullahu bədə zalik mayaşa. Mən düşməni nən mübarizə eləməliyəm və düşmənə qarşı kəskin olmalıyam və düşmənə də heç bir imkanı, şəraiti verməyəcəm mənə yaxınlaşsın. Yaxınlaşmaq istəyəndə də bu cür eləyəcəm. İndi mən bunu bu cür eləyəndən sonra yəfəlullahu bi mayaşa. Allah-u Teala mənlə nə istəyər eləyər. Mənim nə boynuma dünyada vəzifə qoyar, ahirətdə hansı yeri aparar, nə eləyər. Amma mən onu bilirəm ki, mənim əlimdə nə deyil? Əsasım budur ki, mən vəzifəmə əməl eləmişim. Mənim vəzifəm düşmənə şərait yaratmamaq idi. Mənim vəzifəm düşmənə imkan yaratmamaq idi. Mənim vəzifəm düşmənin fəsadının, fitnəsinin qarşısını almaqdır. Çünki Allah təala buyurur ki, qatiluhum mələddə latəkunə fitnə
öldürün ki bunların fitneleri aradan geçsin. Ben ona əmr eləmişəm. Ama sen ne etsen, özün ne edersen, özün bilersen. Eyni bu xütbənin mislində Aleyhisselamın məktublarından 36-cı məktubdur ki, ne edir? Eyni bu ibarətdə qardaşı Əqilə yazır ki, o bir qoşunun başçısı ünvanında Əqil ezam olunmuşdu müharibəyə. Ki Həzrət ona məktub yazır, buyurur ki, və əmma ma səəltə ənhu min rəyi fil qital, ki məktub yazmışdı Həzrətdən döyüş barəsində və bu getdiyi döyüşün barəsində soruşurdu ki, bəldə bu döyüşək, döyüşmək. Həzrət buyurur ki, o ki, məndən bu döyüş barəsində soruşmuşsan, fə innə rəyi qitalul muhillin, mənim rəyim, mənim nəzərim, mənim demək olar ki, qərarım, onlar ki, bizlə döyüşməyi özlərinə icazə veriblər, bizlə döyüşməyi halal bilirlər, bizim qanımızı halal bilirlər. Bizim də onlarla mənim rəyim budur ki, döyüşməliyik, hətta əlqalla. Ta Allahı mülaqat eləyənə qədər, ölənə qədər, dünyamızı dəyişənə qədər onlarla döyüşməliyik. La yəzidunu kəsrətun nas havli izzətən. Cəmaat başqa cürə fikirləşirlər. Başqa cürə düşünürlər. Cəmaatın ölçüləri, meyarları tam başqa-başqa formadır. İnsanlar qüdrəti çoxluqda görürlər, zəifliyi azlıqda görürlər, nə bilim, belə də tam parametrləri itiriblər. Amma deyir, and olsun Allaha, la yəzidunu kəsrətun nas havli izzətən. Cəmaatın çoxluğu, mənim yanımda cəmaatın çox olmalığı əslən mənə izzət gətirmir. Mənim izzətimi artırmır. İnsan elə bil ki, deyirlər, ha, bunun qoşununun sayı çoxdur, tayfası çoxdur, bunun nəsli çoxdur, bunun izzəti artıqdır. Xeyr, izzətin artıqlığı Allahın ibadətinin kölgəsindədir. İnsanların mənim ətrafımda çox olmalığı mənə izzət artırmır. Və la təfərruquhum ənni vəhşətən. And olsun Allaha ki, onların mənim yanımdan dağılıb getməyi, mənim meydanda tək qoymalığı mənim qorxumu da neynəmir, artırmır, mənə qorxu da gətirmir. Hətta bir yerdə deyirlər ki, yəni, sən daha sürətli qaçan at və daha, necə deyim, yaxşı at, bundan da artıq at mincinən, Həzrət bilir ki, bundan artıq mənim at nəyimə lazımdır. Mən bir şəxsəm, nə düşmənimi, qaçan düşmənimi qovmuram, nə də öz düşmənimin qarşısından qaçmıram. Bərk qaçan at, sürətli qaçan at o adama lazımdır. Düşməni qaçanda onu qovacaq və yaxud da özü haçansa qorxu meydandan qaçmaq fikrində olacaq ki, düşmənimi qovanda tutum, özüm də qaçanda düşmənin əlindən neynəyim qutara bilim. Halbuki mənim qarşımdan qaçıb canım qutarmaq istəyən düşməni mən heç vaxt qovmuram və qovmamışam və qovmayacam da. Və özüm də heç vaxt düşmənin qarşısından qaçmamışam, qaçmıram və qaçmayacam da. Mənə bu at lazımdır. Burada da iyi bir, ona oxşar ibadətini deyir, cəmaatın çoxluğu mənə izzət gətirməyib, cəmaatın azlığı da mənə qorxu gətirməyib. Və la təhsəbənnə bnə əkə, və la təhsəbənnə bnə əbiyik, və la əsləməhunnas mütəzərrən, mütəxəşşən, və la müqirrən, lizzəymi vahinən. Deyirsən, Atoğun oğlun, yəni Əqilə deyir də, qardaşı o, fikir eləməcindən, əgər cəmaat onu neynəsə, tək qoysa, o neynəyəcək? Bu düşəcək, süst olacaq, məyus olacaq, döyüş ruhiyyəsini əlindən verəcək? Yox, əslən belə olmayacaq. Mən elə əvvəlki fikir deyəm və nə də bəla müqirrənli zəymi vahinən ki, mən tək qalsam, meydanda neynəyəcəm? Düşmənə təslim olacam, ya düşmənlə razılaşacam, bunu məni bu cürə təsəvvür eləməkinə. Ki, bunun misalı hətta Ənbiyada da Əleyhisselamın bu getdiyi yol, Ənbiyanın getdiyi yol idi ki, sən Həzrəti Musa o vaxt gəldi qoşunu ilə Fironu məğlub eləyəndən sonra Beytəl-Müqəddəsə çıxanda orada o əmaliqələr yaşayırdı, çox böyük heykəlləri var idi. Həzrəti Musanın qoşunu qorxdu oradan. Dedilər ki, qalu ya Musa innələn nədxuləhə əbədən madamu fiha. Bu Fironun zülmündən,
Necə Əli əleyhissalam bu insanları Həzrəti Peyğəmbərlə o cəhalətin çaynaqlarından qutarıb gətirmişdi. O yerdə gəldilər, sürüşdülər. Həzrəti Musa da Firavunun o zülmünün, o əziyyətinin, o əzabının, o təhqirinin altından bunları çıxartmışdı, gətirmişdi. Hara? Bu məqama ki, burada gəldilər 5-10 nəfər böyük heykəlli adam gördülər, çəkildilər, qorxdular. Dedilər ki, nə qədər onlar oradadır, lənnədxüləhə. Biz ora neynəməyəcəyik, daxil olmayacaq. Maidə 24-cü. Fəzhəb əntə və rəbbükə fəqatilə. Allah onun 200 gedin önün, onlarla döyüşün. İnnə hahuna qayıdın. Biz də oturub gözləyirik burada. Elə bil ki, bunlar əmr eləyən bunlar idi. Elə bil ki, Peyğəmbər bunlar idi. Elə bil ki, Allah bunlar idi. Məmur Allahla Musa idi güya. Siz gedin vuruşun, biz də oturub neynəcəyik burada. Həzrəti Musa da elə elədi. Həzrəti Musa da neynədi? Buyurur ki, qalə rəbbi inni la əmlükü illə nəfsi və əxi. Həzrəti Musa dedi ki, 25-ci ayə maidədə, deyir ki, Allah, sən bilirsən, özün alimsən ki, mən ancaq özümə və qardaşıma cavab deyəm, fəfruq beynənə və beynə qomul fasıqın, mənlə bu fasıq qomun arasında ayrılıq sal. Həzrəti Musa getdi, hübürsü qom qaldı. Onlara qələbə də çaldı, onları məqlub deyilədi, onları təslim deyilədi özünə. Çıxdı, getdi, bunlar da 40 il Sina səhrasında qaldılar ortalıqda elə. Belə sərgərdən bilmədilər. Neynəsin? Eyni ilə əleyhissalamın dövründə o ortalıqda qalan adamlar kimi, onun kimi. Hətta Həzrəti Nuhun da bəhsində həmin bu məsələ var ki, Həzrəti Nuh elə bil Yunus surəsinin 71-ci ayəsində ona işarə edir ki, bir Allah, bunlarla mən Allaha təvəkkül edirəm, siz də gedin şər işlər üzüb, kimə ibadət edirsiniz, kimə rəhbə, onları yığın, verə gəlin, öldürün məni. Amma siz bunu öldürə, eləyə bilməyəcəksiniz. Çünki mən bu məsələdə müsəmməmim və Allaha da təvəkkül eləmişəm. Və sallallahu ala səyyidina və nəbiyyina və alihi tahirin.